bitti. Bu işğala göz yumdular. Ve işğal dövründə ərazilərimiz talan olundu. Viran qoyuldu. Məscidlərimiz təhqir olundu. Ve eyni zamanda bizim nə qədər şəhidimiz oldu, nə qədər yaralılarımız oldu. 1 milyona yaxın insanımız öz evlərindən, eşiklərindən didərgin düşdülər. 200 minə qədər soydaşımız Qərbi Azərbaycandan qovuldu. Ve bu nesilə son koymak için Cənab Prezidentin rəhbəriyle ordumuz özünü toparladı. Silahlı qüvvələrimiz gücləndi. Ve nəhayət itibariyle hamınız yaxşı xatırlayırsınız. Düz iki il bundan evvel, bak bugün müzəffər ordumuz əks hücuma keçdi. Eğer hatırlayırsa Cənab Prezidentin ilk xalqa müraciətində Cənab Prezident Ali Başkomandan öz inamını ifadə edib dedi ki, biz hökmən zəfər çalacağıq, ordumuz qələbə qazanacaqdı, torpaqlarımız azad olunacaqdı, Qarabağ Azərbaycandır. Bu bir şüara çevrildi və bütün xalq dəmir yolunun ətrafında birləşdi. Bu dövrü hər birimiz xatırlayırıq. Bu günlərin, bu 44 günlük hər bir o tarixə yazılacaq 44 günün hər bir günü, hər bir saatı Azərbaycanın dünyaya təqdimatı idi. Azərbaycan ordusu yeni səhifə açdı. Hərb tarixində yeni bir səhifənin başlanıcını qoydu. Və biz çox yaxşı xatırlayırıq. Həmən günlər bizim hər birimizin bir gözü sevinirdi, bir gözü ağlayırdı, bir gözü gülürdü. Hər gün qələbə xəbərləri eşidirdi. Hər axşam Cənab Prezident, Ali Başkomandan bizim deməli, agentliklər, xəbər agentlikləri hansısa kəndin azad olunmasını, hansısa qəsəbənin, hansısa dağın, hansısa ərazinin azad olunması xəbərlərini verirdi. Amma eyni zamanda həmən günlər biz şəhidlərimizi son mənzilə yola salırdıq. Yaralılarımızı qəbul edirdi. Xəstəxanada yaralılarımızı başqa deməli, mərkəzi xəstəxanalara vəsairə təxliyə edirdi.